saxta generallar, saxta millət vəkilləri, saxta nə bilim ilhamsevərlər gedin götürünüzə girənlə oynayın. Aydındır? Bu şeyi çözmək lazımdır, qırmaq lazımdır. Saxta şüvənliyi. Qazilərimiz yenə deyirəm göz qabağı. 100-dən çox qazi, o bayrağı qaldıran qazi intihar elədi. Qəhbənin balaları çıxıb danışdınız? Yox. Bu qədər zülüm olunur. Xədicə, Qazaxlı Xədicə xanım var. 5 uşağı var. 5 uşağı. Qaqulya, gəlmirsənsə deyir, kəlləmi atıb yatıram. Haradasan sən? Ana bayaqdan zanitsən, sənə görə mən danışdıq axı saat 5-6. Ona kimi görə canlıda olsan gələrsən, baxaqsan. Sonra olmaz sonra. Yəni mən gəzirəm özüm üçün, istirahətdir mənim üçün, gəzirəm elə. Heç nə, oldu, geç, sağ ol. Evin yanındayım da gəzirəm. Hə, mən həmişə çöldə bayırdayım da gəzirəm. Nəysə, vaxtın olsa gəl, göndərmişəm deyir. Sağ ol. Akif kişidir, deyir bir işim var. 15 dəqiqəyə gələcəm. Ona kimi yəqin Zəki daha gəlir. Gəzə-gəzə sizi aparıram sərhəddə. Deməli, qabaqda bir Almaniyanın sərhəddi var. Sərhədlər açıqdır. Bu saxta vətənşüvənlər, bayrağı öpüb burnunun üstünə qoyan İlham Əliyev. Nə olur? Mən yenə deyirəm, bu Alyonanın problemini bastırmaq üçün olan bir şey deyil. Mən onunla razılaşmıram. Əgər kimsə bir etiraz eləyirsə, problemini dilə gətirirsə, blogerlər o haqda danışmalıdır. Gündəm eləməliyik. Alyona heç də, Alyona məşhur adamdır. Mehman deyib ki, Qaqulya Mehman deyib ki, serial Santa Barbara gedəcək. Alyonanı bütün dünya tanıyır, o məşhur adam. İndi İlham Əliyev biri Ukrayna vətəndaşıdır, cırıqdır. Alyona Qanzıqova. Biri də Azərbaycan vətəndaşıdır. Biri kayıftan veribdi hamıya. Biri kayıftan verib hamıya, biri də təcavüzə uğrayıbdı. İndi təcavüzə uğrayan deyir ki, mənim rızam olmadan, dabrom olmadan qayırıblar. O olur şey, vətən xaini. Qayırıblar da, niyə səs çıxarsın? Zəki dayı gəldi. Zəki dayı canlı, can. Zəki dayı salam, necəsən? Ay, öpürəm qəlbən, Allah əmanəti, Allah əmanəti. Vəziyyət sağ. Əlhəmdülillah. Görürsən də bunlar Elşad neynirlər bu alçaqlarda. Əvvəla burada bütün qulaq asanların hamısına demək istəyirəm ki, bax, ekranın üstünə bax, 2 dəfə belə vurur, bax, belə 2 dəfə vurur. Bəyənmə olsun, 7 adamın qabağına çıxır o. 7 adamına, başa düşürsən, görsünlər biz nədən danışırıq. Yəni, nədən söhbət aparır. Buradan da bütün Azərbaycanın məhz qeyrətli xanımlarına, kişilərinə, oğullarına, hamısına, ağsaqqallarına salam deyirik. Allahın nəzəri olsun onların başının üstündə və heç kim ruhdan düşməsin. Moderatorlara da buradan təşəkkür edir, sağ olsunlar ki, qoymurlar ki, torlar burada erişiyle ilə məşğul olsunlar. Həqiqətən, bu sən çox incə yerə... Buna cavab ver, mən sənə sözü verirəm sənə, mən bayaqdan danışıram. Bir tərəfdə bayrağı cıran, təcavüzə uğrayan, zorlanmış Azərbaycan xanımı, onun TikTokda, YouTube kanallarında videoları paylaşılıb ki, mənə təcavüz olunub. Nə qədər müraciət eləyib, e-mail yazıb, şikayət məktubları yazıb, baxmayıblar. Və axırda dünənləri bayrağı cırıbdır, düz eləməyib. Amma bir etiraz növü olaraq səsini duyurmaq üçün bayrağı cırıb. Dövlət saytları və dövlətə yaxın bəzi anası arvadı qəhbələr başlayıblar onu linz eləməyə ki, nə olursa olsun elə olmaz. Yaxşı, bu zorlanır, təcavüzə uğrayır. Bunun şikayətinə baxmırlar. Bu qadın kimi etirazını belə bildirir. 100-dən çox qazimiz, o bayrağı göylərə qaldıran qazimiz intihar elədi baxımsızlıqdan. Yəni bu saxta vətənşüvənlər haqqında nə demək istəyirsən? Fikrini bildir. Bir də Alyona ilə paralel. Alyona da çıptıra gedir. Vermədiyi adam qalmayıb. Allah, ay Allah. Bu heç. Onu qoyacaq sonra deyək.